Ər-Rəhmən. Bu söz bir müsəlmanın gündəlik olaraq istifadə etdiyi bir sözdür. Məsələn, hər dəfə Bismillahir-Rəhmanir-Rəhim dedikdə bu sözü demiş oluruq. Bundan başqa hər namazda Fatihə surəsini oxuduqda Elhamdülillahi Rabbil Aləmin Ər-Rəhman Ər-Rəhim deyirik. Bəs yaxşı, Rəhman sözünün mənası nədir? Daim işlətdiyimiz bu sözün mənasını bilirikmi? Tərcümələrdə bu söz daha çox mərhəmətli, həmçinin xeyirxah və şəfqətli kimi tərcümə edilir. Amma gündəlik ünsiyyətlərimizdə, məsələn, şəfqətli sözündən istifadə edən çox az insan var. Normalda bu sözü söhbətlərimizdə istifadə etmirik. Tərcümələrin məqsədi odur ki, bizlər o sözün nə mənaya gəldiyini başa düşək. Lakin tərcümədə də elə sözlər olmalıdır ki, sən həqiqətən gündəlik həyatında istifadə edəsən, nə iləsə əlaqələndirə biləsən. Əgər əlaqələndirə bilməyəcəyin sözlərlə tərcümə etsən, onda tərcümə məqsədini itirmiş olur. Rəhmən sözünün digər mənası isə mərhəmətli olaraq verilir. Bu söz nisbətən asandır, daha asan başa düşüləndir. Amma bu sözdə də bir problem var. Buradakı problem odur ki, əslində mərhəmətli sözü Ər-Rəhmə sözündən fərqli başa düşülür. Gəlin bu sözlər arasındakı fərqə baxaq. Ərəbcədə olan Ər-Rəhmə sözü bir çox sözdən törəyir. Onlardan biri də Ər-Rəhmdir. Rəhm ananın qarın nahiyəsidir. Bir qadın hamilə olanda onun qarının rəhm adlanır. Azərbaycan dilində də bunu ananın rəhmi deyirlər. Uşaq ananın rəhmində olanda hər tərəfdən qoruma altında olmuş olur. Artıq ana ilə uşaq arasında bir əlaqə yaranmış olur. Lakin o uşaq anasını tanımır. Uşağın anasına qarşı bir sevgi hissi yoxdur hələ. Ana isə körpəsini artıq bilir. İçində o uşağa qarşı sevgi yaranıb. Hər bir an uşağını düşünür, onun qayğısına qalır. Bir sözlə uşağın bütün dünyası ana tərəfdən qayğısına qalınmasıdır. Bu uşağın heç xəbəri yoxdur ki, o çox sevilir və anası onun üçün hər şey etməyə hazırdır. Onu hər cür təhlükədən qoruyacaq. Normalda insanlar özlərini hansı bir təhlükədən qoruyanda iş refleks olaraq başlarını tuturlar. Ancaq bir ana hər şeydən əvvəl öz qarnını qoruyur. Ensiz bir yerdən gedərkən daha diqqətli olur. Evdə hərəkət edərkən də ehtiyatlı olur. Yəni, hər dəfə normal günlərdən daha çox ehtiyat edir. Və məhz bu hal özü ilə rəhmə sözünü doğurur. Rəhmə sözü mərhəmət sözü ilə bir deyil. Çünki biz mərhəmət sözünü kimdənsə ehtiyat ediləndə işlədirik. Məsələn, səni vuracaqdım, amma sənə mərhəmət göstərirəm. Bu o deməkdir ki, sən cəza gözləyirdin. Mən sənə cəza verməməyi qərar aldım. Sənə mərhəmət göstərdim. Məsələn, yol polisi səni saxlayır. Sürət həddini keçdiyini bilirsən, bağışlayın, fikir verməmişəm deyirsən. Yaxşı, sənə mərhəmət göstərirəm. Cərimə yazmıram sənə. Sən polisdən cəza gözləyirdin. Ancaq o sənə cərimə yazmadı, mərhəmət göstərdi. Sənə getməyə icazə verdi. Yəni, nə zaman biz mərhəmət sözünü istifadə ediriksə, biz cəza haqqında da fikirləşirik. Sonra cəza gedir, biz mərhəmət haqqında fikirləşirik. Amma rəhmə sözünün cəza ilə heç bir əlaqəsi yoxdur. Rəhmə sözü tamamilə qayğı və sevgidir. Kimisə sənə qarşı şəfqəti var, kimsə sənə qarşı yumşaq və zərif olmaq istəyir. Kimsə istəyir ki, hər şey sənin üçün asan olsun. Başa düşür ki, sənə qayğı ilə yanaşılmalıdır. Məsələn, hamıya qarşı yaxşı davranan insanlar var. Və təbii ki, yaxşı davranmayanlar da var. Hərdən gedib xarici ölkəyə viza almaq istəyirsən, amma işini həll edəcək insan yaxşı insan çıxmır. Bəzilərində isə rəhmə var, səninlə hürmətlə rəftar edir. Salamla başlayır, sənə deyir ki, sənə kömək etmək üçün əlimdən gələni edəcəm. Yəni, səni önəmsəyir. Və bu, rəhmədir. Allah da özünə Ər-Rəhmən deyərkən bildirir ki, o səni sevir. O deyir ki, səni önəmsəyir. Bildirir ki, sən çox zəifsən və sənə qayğı ilə yanaşılmalıdır. Buna görə də Allah səndə olan hər bir şeyi önəmsəyir. Çünki o, Ər-Rəhməndir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.